hurma, üzüm və bütün başqa meyvələrdən yetişdirir. Düşünüb daşınanlar üçün bunda dəlillər vardır. O, gecəni və gündüzü, günəşi və ayı sizin xidmətinizə verdi. Ulduzlar da onun əmrinə boyun eğmişdir. Doğrudan da bunda ağılla düşünənlər üçün ibrətler vardır. Yer üzündə yaratdığı cürbəcür şeyləri də sizin ixtiyarınıza verdi böyük nəsihət qəbul edənlər üçün sözsüz ki bunda da əlamətləri vardır. Təzə ət, balıq əti yeməyiniz, daxdığınız bəzək şeylərini çıxartmağınız üçün dənizi də sizə ram edən odur. Sen camilerin onu yara yara üzüb gittiğini görürsen, bütün bunlar onun lütfünü aramanız ve keremene şükür etmeniz içindir. Sizi yırgalamasın diye, yeryüzünde möhkem dayanan dağlar ve istediğiniz yere gidip çata biləsiniz diye çaylar ve yollar yarattı. Yollarda dere, tepe, çukur kimi elametler de müəyyən etti. İnsanlar yollarını uluzlar vasıtasıyla taparlar. Eç yaradan Allah yaratmayan bütlere benziyor mu? Meğer düşünmürsünüz? Ey Allah'ın nimetlerini sayacak olsanız, sayıp kurtaramazsınız. Hâqiqaten Allah bağışlayandır, rəhmedəndir. Allah sizin nəyi gizli saxladığınızı və nəyi aşkar etdiyinizi bilir. Allahdan qeyr-ibadət etdikləri bütlər heç bir şey yarada bilməzlər. Əksinə, onlar özləri yaradılmışlar. Onlar ölüdürlər, diri deyillər və nə vaxt diriləcəklərini də bilməzlər. Sizin tanrınız bir olan Allahdır. Ahiretə inanmayanların qəlbləri isə Allah'ın qüdrət və əzəmətini inkar edər. Onlar iman gətirməyi özlərinə sığışdırmazlar. Şübhəsiz ki, Allah onların gizlində də, aşkarda da nə etdiklərini bilir. Allah təkcəbbür edənləri sevməz. Müşriklərdən "Rəbbiniz nə nazil etmişdir?" deyə soruşduqda onlar "Qədimlərin əfsanələrinə" deyə cavab verərlər ki, qiyamət günüs günahlarına tamamilə, nədanlıqları üzündən, yoldan çıxartdıqları adamların günahlarına da qism yüklənsinlər. Bir görün onların daşıyacaqları yük necə də pisdir. Onlardan əvvəlkilər də hilə qurmuşdular. Allah onların binalarını təməlindən sarsıtdı. Dərhal tavanları başlarına çöktü və heç özləri də hiss edib bilmədilər ki, əzab onlara hardan gəldi. Sonra qiyamət günü Allah onları rüsvay edəcək və varələrində möminlərlə çənəboğaz olduğunuz şəriklərim hardadır deyə soruşacaqdır. Elin verilmiş kimsələr isə Bu gün kafirler rezalete ve ezaba düşar olacaqlar deyəcəklər. Mələklər özlərinə zülm edənlərin canlarını aldıqda onlar təslim olub biz heç bir pisliyə yetmirdik deyəcək. Mələklər də onlara belə cavab verəcəklər. Xeyr, Allah sizin nələr etdiyinizi çox yaxşı bilir. Haydi, girin əbədi qalacağınız cəhənnəmin qapılarına. Təkcəbbürlülərin məskəni necə də pisdir. Allahdan qorxub pis əməllərdən çəkinənlərdən Rəbbiniz nə nazil etmişdir deyə soruşduqda isə onlar xeyir nazil etmişdir deyə cavab verərlər. Bu dünyada yaxşılıq edənləri gözəl həyat gözləyir. Axirət yurdu isə sössüz ki daha yaxşıdır. Mütəqqilərin yurdu necə də gözəldir. Onlar ağacların altından çaylar axan ədincənnətlərinə daxil olacaqlar. Orda onların istədikləri hər şey vardır. Allah mütəqqiləri belə mükafatlandırır. O həzrlər ki, mələklər onların canlarını paç olduqları halda alıb, sizə salam olsun. Etdiyiniz gözəl aməllərə görə cənnətə daxil olun deyərlər. O kəfirlər yalnız mələklərin onların yanına gəlməsini, yaxud sənin Rəbbinin əmrinin gəlib çatmasını mı gözləyirlər? Onlardan əvvəlcilər də belə etmişdilər. Allah onlara zülm etmədi. Onlar özləri özlərinə zülm edirdilər. Onlara öz aməllərinin cəzası artıq yetişdi. İstiza etdikləri əzab da onlara yağaladı. Müşriklər dedilər: "Əgər Allah istəsəydi, nə biz nə də atalarımız ondan başqa heç bir şeyə tapılmaz. Onunsuz heç bir şeyi haram etməzdik. Onlardan əvvəlcilər də belə etmişdilər. Peyğəmbərlərin vəzifəsi isə yalnız açıq-aşkar bir təbliğdir. Biz hər ümmətə Allah'a ibadət edin, tağuttan çəkinindəyə peyğəmbər göndərmişdik." Onlardan bir qismini Allah doğru yola yönətmiş, bir qismi isə haq yoldan azmalı olmuşdur. Yer üzündə dolaşıb görün ki, peyğəmbərləri yalançı hesab edənlərin axırı necə oldu. Ya Rəsulum, sən onların doğru yola gəlməsini həddindən artıq istəsən də, Allah yoldan çıxartdıqlarını doğru yola salmaz. Onlara kömək edənlər də olmaz. Onlar Allah ölen bir kimsəni diriltməyəcəkdir deyə Allah'a möhkəm and içdilər. Xeyr, Allah doğru vəd etmişdir. Lakin insanların əksəriyyəti bunu bilməz. Allah hər bir mömini və kafiri öləndən sonra dirildəcəkdir ki, ihtilafda olduqları məsələləri izah etsin və inkar edənlər də özlərinin yalançı olduqlarını bilsinlər. Biz hər hansı bir şeyi yaratmaq istədikdə ona sözümüz ol deməkdir. O da dərhal olar. zülmə maruz kaldıktan sonra Allah uğrunda hicrət edenleri dünyada güzel bir yerde sakin edəcəyik. Ahiret mükafatı ise daha büyüktür. Kaş bileydiler. Onlar düzenler ve yalnız Rabbi'ne tevekkül edenlerdir. Biz senden evvel de özlerine vahyettiğimiz ancak Şi peygamberler göndermiştik. Eğer bilmirsinizsə, Zikr əhlindən soruşun. Biz onları açıq-aşkar möcüzələr və kitablarla göndərdik. Sənə də Quranı nazil etdik ki, insanlara onlara göndəriləni izah edəsən və bəlkə onlar da düşünüb dərk edələr. Pis hilələr qururlar, Allahın onları yerə gömməyəcəyinə, yaxud özlərilə bilmədikləri bir yerdən onlara əzabın gəlməyəcəyinə əminlərmi? Və ya gəzib dolaşarkən əzabın onları yaxalamasından qorxmullarmı? Axı onlar Allahı aciz edə bilməzlər. Yoxsa onlar tədriclə əzaba giriftər olmayacaqlarına əmin idilər? Həqiqətən Rəbb in şəfqətlidir, mərhəmətlidir. Nəyər onlar Allahın yaratdığı hər hansı bir şeyə baxıb görmürlərmi ki, onların kölgələri Allahı acizana sürətdə səcdə edərək sağa-sola əyilir, göylərdə və yerdə olan bütün canlılar, hətta mələklər belə, heç bir təkcəbbür göstərmədən Allaha səcdə edərlər. Onlar öz başlarının üstündə olan Rəbbindən qorxarlar. Nə özlərinə buyurulanları edəllər. Allah belə buyurdu: "İki tanrını qəbul etməyin. O, yalnız tək bir tanrıdır. Ancaq məndən qorxun. Göylərdə və yerdə nə varsa, hamısı onundur. Dinlə də daim onundur. Belə olduğu təqdirdə, Allahdan başqasından mı qorxursunuz? Sizə gələn hər bir nemət Allahdandır. Sonra sizə bir müsibət üz verdikdə, ona yalvarıb yaxarırsınız. Sonra sizi o müsibətdən qurtardığı zaman Bir də görürsən ki, aranızda bir dəstə Rəbbininə şərik qoşur. Onlar bunu özlərinə verdiyimiz nemətlərə mankörlük etmək üçün edirlər. Hələ ki, keyf çəkib ləzzət alın. Başınıza gələcək müsibəti sonra biləcəksiniz. Müşriklər onlara verdiyimiz ruzidən heç bir şey bilməyənlərə pay ayırırlar. Allah hamdolsun ki, yaxdığınız iftiralara görə sorğu-sual ediləcəksiniz. Onlar Allah'a qızlar isnad edirlər. Allah başdır. Müqəddəsdir. Özlərinə gəldikdə isə istədiklərini oğlan uşaqlarına aid edirlər. Onlardan birinə qız olması ilə müjdə verdikdə qəzəblənib üzü qapqara qaralar. Verilən müjdənin pisliyi yüzündən tayfasından qaçıb gizlənər. Görəsən onu zillət içində saxlayacaq, yoxsa torpağa göməcək? Bir görün onlar necə pis mühakimə gürdürlər. Ən pis sifət axirətə inanmayanlara. Ən yüksək sifət isə Allah'a məxsusdur. Allah yenilmez qüvvət sahibi, hikmət sahibidir. Əgər Allah insanları zülümləri üzündən cəzalandırsaydı, yer üzündə heç bir canlını sağ qoymazdı. Lakin onlara müəyyən müddət mühlet verər. Əcəlləri gəlib çatdıqdısa, ondan bircə saat belə nə geri qalar, nə də irəli keçə bilərlər. Özlərinin bəyənmədiklərini Allah'a isnad edərlər. Dilləri də onları ən gözəl aqibət sözləyir deyə yalan söyləyər. Şübhəsiz ki, onları cəhənnəm gözləyir. Onlar tərk olunacaqlar. Allah'a and olsun ki, səndən əvvəl də ümmətlərə peyğəmbərlər göndərmişdik. Şeytan onlara öz əməllərini xoş göstərmişdi. Bu gün şeytan onların dostudur. Onlar şiddətli əzaba düşərlər. Biz kitabı sənə yalnız ihtilafda olduqları məsələləri izah etmək və möminlərə bir hidayət və mərhəmmət olsun deyə nazil etdik. Allah göydən bir yağış endirər. Onunla yer üzünü öldükdükdən sonra dirildirlər. Qulaq asanlar üçün bunda bir ibret vardır. Şübhəsiz ki, heyvanlarda da sizin üçün bir ibret vardır. Biz onların qarınlarındakı qanla ifrazat arasındakı təmiz südü sizə içiririk. O, içənlərin boğazından rahat keçər. Siz hurma ağaclarının meyvəsindən və üzümlərdən şərab və gözəl ruizi düzəldirsiniz. Şübhəsiz ki, Bunda da ağılla düşünənlər üçün bir ibrət vardır. Rəbbin bal arısına belə vəhy etdi: Dağlarda, ağaclarda və insanların qurduqları çardaqlarda özünə evlər, pətəklər sal. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənə göstərdiyi yollara rahat get. O arıların qarınlarından insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxar. Şübhəsiz ki, bunda düşünüb dərk edənlər üçün bir ibrət vardır. Allah sizi yaratmışdır, sonra da öldürəcəkdir. Sizin bir qisməniz ömrün ən rezil çağına çatdırlar ki, vaxtilə bildiyi hər şeyi unutar. Həqiqətən Allah biləndir, qadirdir. Allah ruzi baxımından birinizi digərinizdən üstün etmişdir. Üstün olanlar təvəccülində olanları öz ruzilərinə şərik etməzlər ki, bu